Kolitlər bir neçə növə bölünür. Kolit sadəcə yoğun bağırsağın iltihabi xəstəliyidir. Bu iltihabi xəstəliyi ola bilər ki, qeyri-spesifik xoralı kolit olsun, işemik kolit olsun, hemoracik kolit olsun və ya sadə kolit, spastik kolit ola bilər. Ən çox insanların rastlaşdığı, bildikləri, eşitdikləri spastik kolitdir. Bu da daha çox sinir xəstəlikləri olanlarda, qıcıqlanmış bağırsaq sindromu olanlarda daha çox rastlaşma olur. Bəzi insanlar var, məsələn, nə yesə köp olur. Qidasına fikir verir, amma köp olur. Və ya ishal olur və ya qəbizliyi olur. Bununla müşahidə olunacaq problemlər var. Amma spastik kolit olaraq diaqnoz qoyulur. Məsələn, UZI ultrasəs müayinəsi aparılanda meteorizm, yəni qazla dolu ola bilir. Və bəzi insanlar var ki, məsələn, nazik bağırsaqda bakteriyaların həddən artıq artması, SIBO deyə bir xəstəlik var. Ən son dövrlərin xəstəliyi kimidir. Yəni small intestinal bacterial overgrowth, yəni həddindən artıq nazik bağırsaqda bakteriyalar arta bilir. Yəni lazımsız yerə olacaq bakteriyalar. Çünki normalda yoğun bağırsaqda bakteriya nazik bağırsaqdan daha çoxdur. Bəli. Çünki yoğun bağırsağa yenə ehtiyac var bakteriyalar, amma nazik bağırsağa ehtiyac yoxdur. Və insan baxırsınız ki, nə qədər yeyir, arıqlayır. Həmən beyinlərinə nə gəlir? Yəqin qurdu var, yəqin hər hansı bir parazit, hər hansı bir göbələk xəstəliklər. Bunların hamısına razıyam. Amma bəzən bunlar çıxmır. Hər şey, bütün analiz olunur, bütün müayinə olunur, hamısı çox yaxşıdır. Amma hamısı çox yaxşı olduğu təqdirdə şikayətlər keçmir. Şikayətlər keçmədikdə adını qoyurlar kolit. Kolit bəzən qarışdırırlar. Əs yenə də qeyd edirəm, yoğun bağırsaq iltihabı xəstəliyidir. Burada bir iltihab ocağı var. Yaradacaq bir səbəb var. Amma mütləq deyil ki, orada bakteriya olsun. Və ya kolit bəzən də, məsələn, pseudomembranoz enterokolit xəstəliyi var. Ciddi bəzi qrup antibiotiklərdə adlarını sadalamıram. O antibiotikləri uzun müddət istifadə etdikdən sonra həmin kolit yarana bilir. Sonra onun sağalması nə qədər uzun çəkə bilir. Və ya birdən-birə qida məhsullarından kəskin pəhriz saxlayanlarda və yaxud da kəskin dietik qidalar istifadə edənlərdə, bilmədikləri məhsullarda bağırsaq üçün də bu maraqlıdır və bağırsaq da bunların sorulması prosesində əziyyət çəkə bilir. Bəli. Və bu zaman nə olur? Bağırsaq pozulursa, flora da pozulur, lazım olan bakteriyalar da pozula bilir, immun sistem düşür, xəstəliklər ikincil olaraq arta bilir. Bu proseslərə fikir etməyin, mədəaltı vəzi də qoşula bilir, öt kisəsi də qoşula bilir, bir həzm sisteminin, həzm kanalının, həzm vəzilərinin hamısının aidiyyəti var. Ən çox rastlaşdığımız spastik kolit olduğuna görə biz spastik kolitdə nəyə bilərik? Mən müayinələr əvvəlcə deyim, əgər kimdəsə ishal daha çoxdur, nəcis analizi versin birinci. Və qəbizlik varsa, illərlə davam edirsə, irqoskopi eləsin, yəni rentgen və xalq arasında deyim, mel istifadə olunur, rentgenlə baxılır bağırsağın şəklinə. Bağırsağın uzunluğu nə qədərdir, genliyi nə qədərdir. Hər şöbə özü görsənir orada. Və ona uyğun müalicə aparılır, onu çox sadə bitkilərlə müalicə edə bilərik. Və əgər ishal qanlı, selikli, bəlğəmli, belə deyək, və gün ərzində 15-20 dəfədən çoxdursa, artıq bu ciddi problemdir. Bu zaman xəstəliyin diaqnozunu kəskinləşdirmək, dəqiqləşdirməkdən ötürü kolonoskopi olunur. Kolonoskopi olanda ulseratif kolitdir, yəni qeyri-spesifik xoralı kolitdir, krondur, eroziv kolitdir, hansı hissədədir və bunları aşağı çıxartmaq olur. Adətən ulseratif kolit yoğun bağırsağın tam belə eroziyalaşmış, atma-atma eroziyalaşmış bir xəstəlikdir. Kron isə sanki ağızdan anal dəliyə qədər yara olmuş bir xəstəlikdir. Bir-birinə gedişinə görə oxşuyurlar. Ümumiyyətlə, bəli, bu da qeyri-spesifik bir xəstəlikdir. Bəli, bəli. İkisi də bir-birindən çətin xəstəlikdir. Mən spastik kolit üçün çox yaxşı bir resept deyəcəm. Bunu istifadə eləsinlər, onsuz da effekt alacaqlar. Bəli. Amma yenə də deyirəm, özləri o diaqnozu qoymasınlar. Bəli, diaqnoz qoyulur. İshal var, qəbizliyim var. Elnur doktor dedi ki, hə, şişkinliyim var, nə yedim oldu. Demək ki, mən spastik kolitəm. Bunu həkim diaqnozunu qoysun. Spastik kolit üçün olacaq resept belədir. Götürülür qaraqınıq bitkisi, dazotu bitkisi, melissa, yəni bədrənc otu bitkisi. Və yaxud da limon otu. Bəli, limon otu kimi də gedir. Və çoban yastığı bitkisi. Bu dörd bitkinin hərəsindən 20 qrama qədər, yəni bir xörək qaşığı götürülür, bir stakanda dəmlənilir, gündə 2 dəfə səhər axşam yeməkdən 20 dəqiqə əvvəl daxilə qəbul olunur. Əla bir resept. Bu resept həqiqətən də istifadə etsələr effektini onsuz da görəcəklər. Nəyin ki, kolit üçün
Hətta bir çox xəstəliklərin də müalicəsinə effekt verir. Nəyə görə? Çünki bağırsağın sinir təchizatına da təsir göstərə bilir. Tez-tez bayra getməyin də qabağını ala bilir. Bəli. Bağırsağın xorlaşmış sahəsini də qabağını ala bilir. Nevrozun qabağını alacaq. Bəli. Amma əksinə, kimdəsə qəbizlik fonunda spastik kolit varsa, bu resepti etsin gündə bircə dəfə. Axşam isə nə istifadə edəcək? Yatmadan 2 saat qabaq zəyrək toxumunu toz halına salsın. 100 ml qaynar suda dəmləsin, yemək yatmadan 2 saat qabaq içsin. Axşam yeməyindən 10 dəqiqə əvvəlsə çay tikanının yağını propolislə qarışımla istifadə edəsən. Bu dediyim sistem yenə də birinci hissə aid oldu ishalla müşahidə olunan spastik kolitlərdə, ikincisi aid oldu qəbizliklə müşahidə olunan. Bu ən çox yayılan problemdir. Kim ultrasəsə gedir, artıq qonşu-qonşuya bu diaqnozu qoyur. Nə bağırsağın ağrı, ağrım var, sancım var, ürək bulanmam var, şişkinlik, qaz yaranır, meteorizm var, bu zaman spastik kolitsən. Bu belə də sadə bir şey deyil. Amma bizim kolitlər içərisində ən çox narahat olduqlarımızdan, xəstəliklərdən biri ulcerativ kolitdir. Yəni qeyri-sfesifik oral kolit.